Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. İki maşın toqquşdu, ölən var. İdarə etmədən çıxan maşın çökəkliyə düşdü, sürücünün çənə sümüyü qırıldı. Abşeron sakinini bıçaqla hədələyərək göyərçinini aparan şəxslər saxlanıldı. Keçmiş məhkum bu dəfə narkotik vasitə satdığına görə tutuldu. Göygöldə baş verən qətlin təfərrüatları məlum oldu. Qazax rayonunda baş verən qəzada bir nəfər dünyasını dəyişib, bir nəfər xəsarət alıb. Bakı-Qazax avtomagistralının 465-ci kilometrliyində Ağstafa rayonunun Dağ Kəsəmən kəndinin ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, iki nəqliyyat vasitəsinin, yəni mini maşınların toqquşması nəticəsində bir nəfər həyatını itirib. Rayonun Dağkəsəmən kənd sakini 30 yaşlı Elvin Rasimoğlu Heydərov hadisə yerində keçinib. Digər avtomobildə olan 33 yaşlı Elnara Yusubova isə xəsarət alaraq Qazax rayon müalicə və diaqnostika mərkəzinə aparılıb. Yol polisinin hadisə yerində apardığı ilkin araşdırmalara görə hadisə nəqliyyat vasitələrindən birinin dönmə əməliyyatı edərkən digərinin ötmədə olması səbəbindən baş verib. Nəticədə qarşı-qarşıya gələn hər iki nəqliyyat vasitəsi toqquşub, avtomobillər yararsız vəziyyətə düşüb. Qəzada həyatını itirən Elvin Heydərovun meydi məhkəmə tibbi ekspertizasının patoloji anatomiya birliyinin Ağstafa rayon şöbəsinə aparılıb, daha sonra ailəsinə təhvil verilib, faktla bağlı araşdırma aparılır. Ağstafa rayonunun Dağkəsəmən kəndində baş verən qəzada isə sürücünün çənə sümüyü qırılıb xəstəxanaya yerləşdirilib. Gecə saat 23 radələrində rayonun Qaçaq Kərəm kənd sakini 34 yaşlı Yusif Yasin oğlu Yusifov idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən avtomobil anidən idarə etmədən çıxıb. İdarə etmədən çıxan maşın yolun sağ tərəfindəki çökəkliyə düşüb. Ağır bədən xəsarətləri alan sürücü dərhal rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəyə çənə sümüyünün bir neçə hissədən qırılaraq yer dəyişməsi diaqnozu qoyulub. Yaralının yaxınları onu Qazax müalicə diaqnostika mərkəzinə, oradan da paytaxta aparıblar. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Baş Narkotiklə Mübarizə İdarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Astara rayon sakini Qorxmaz Şahbazov saxlanılıb. Onun üzərində şəxs axtarışı aparılan zaman külli miqdarda 72,6 qram yüksək təsirici xassəyə malik narkotik vasitə, heroin və 8,1 qram metamfetamin aşkar olunaraq götürülüb. Qorxmaz Şahbazov ifadəsində narkotik vasitələri Astara rayonunda adı istintaqa məlum olmayan şəxsdən əldə etdiyini və satış məqsədi ilə Bakı şəhərinə gətirdiyini deyib. Bu nədir? Kakosdur. Narkotik vasitə, heroin oxşan maddədir. Qəhvəyə rəngli, salıxana, ax şəffaf salıxana tükürmüş, kəskin idi, narkotik vasitə heroin axşam məqdədir. Bir dənədir? Bir şey bu şimdi, vitamin deyilən bir şey. Faktla bağlı saxlanılan şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Göygöldə baş verən qətlin təfərrüatları məlum olub. Bank işçisini öldürən oğlanın onun nə üstündə öldürdüyü artıq məlumdur. Bu barədə bölgə müxbirimiz Zakir Muradov danışacaq. Dul qadın evlənmək istəyib, gəncin ailəsi razı olmayıb. Göygöldə gənc qadının həyatına son qoyan kişi saxlanılıb. Bu barədə hüquq mühafizə orqanları mənbələrindən məlumat verilib. Cinayətin qurbanı 35 yaşlı Günay Cəlili olub. Qatil gənc qadının başını kəsib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Göygöl polis əməkdaşları cinayətdə şübhəli bilinən 28 yaşlı Orxan Məmmədovu Bakıda saxlayıblar. İlkin məlumatlara görə Günay Cəlili iki uşaq anası, dul qadın olub. Onun Orxan Məmmədovla yaxın münasibətdə olduğu bildirilir. Şəxslər arasında münaqişənin yaranma səbəbi isə Günay Cəlilinin Orxan Məmmədov
Məmmədovdan evlilik tələbi olub. Orxan Məmmədov isə bundan imtina edib. Qeyd edək ki, Məmmədovun yaxınları da tərəflər arasındakı yaş fərqinə görə bu evliliyə razılıq verməyiblər. Baş verən hadisə ilə bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Abşeron rayon sakinini bıçaqla hədələyərək həyətindəki göyərçinlərə aparan şəxslər artıq saxlanılıblar. Abşeron rayon polis idarəsinə müraciət edən Xırdalan şəhər sakini Əhmədov gecə saatlarında həyətinə girib iki nəfərin ona bıçaqla hədələyərək göyərçinlərinə apardığını bildirib. Müraciətlə əlaqədar dərhal müvafiq araşdırmalar aparılıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində quldurluğu törətməkdə şübhəli bilinən Xırdalan şəhər sakinləri əvvəllər dəfələrlə məhkum olunmuş Piriyev və Adilov polis əməkdaşları tərəfindən saxlanılıb, Abşeron rayon polis idarəsində araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.